Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Salyan rayonunda baş verən yol qəzasında bir ailənin 4 üzvü xəsarət alıb. Report AZA istinadən xəbər verir ki, hadisə rayonun Sarvan kəndi ərazisində qeydə alınıb. Belə ki, Jiguli markalı avtomobil hərəkətdə olarkən anidən idarə etməni itirib və yolun kənarına aşıb. Qəza nəticəsində bir ailənin 4 üzvü, rayonun Sarvan kənd sakinləri 1961-ci il təvəllüdlü Abışova Gülşən Davud qızı, 1988-ci il təvəllüdlü Abışova xanım Yusif qızı, 2010-cu il təvəllüdlü Abışzadə Eşqin Emil oğlu və 1988-ci il təvəllüdlü Abışov Emil Həsrəddin oğlu müxtəlif dərəcəli xəsarətlər alıblar. Xəsarət alanlar Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.